sevdiler. Sabir bayramı her gün sizinle. Şok kalmadan maraklı konaklar. Her sözümüz tam samimi olan. Dünya deve diyecek öz sözü. Koşul bize ve şahit olursun. Her ekstresi burada seslenen tam samimiydi. Bizim sohbetler tam samimi. Tam samimi. Sohbetler tam samimi. Yes, yes. Tamaşaçılarımız, hoş gördük her birinizi. Yine geldik Dünya Televizyonu'nun efir mekanına. Aziz tamaşaçılarımız, tabii ki belə deyim de tamaşaçılarımızı salamlayar salamlamaz. Mən istəyirəm ki elə ekran qarşısında olan tamaşaçılarımızdan eyni məqamda bizim burada olan operatorlarımızla salamlayayım. Çünkü 2 saat ərzində operatorlarımızla üzbəyüz, gözbəgözük. Əslində onları görəndə daha belə ürəkli oluram. Operatorlarımızı görəndə daha əhval ruhiyyəm yaxşı olur. Bu da nəyə dəlalət edir? Onların yaxşı kollektivdə, belə deyim də, tam səmində belə xüsusi o ki... Valla darıxmışam, hamısı için darıxmışam, hamısını çok istəyirəm. Onlar bilirlər ki, mənim onlarsız günüm olmasın. O kameraların qabağına keçəndə insanın əhval-ruhiyyəsi bir başqa cür olur. Belə əziz tamaşaçılarımız, insan var ki kameradan qorxur. Deyir ki, amanın günüdür kameranın qabağına keçməyim. İnsan da var ki, olur belə şeylər, deyir sən Allah neyini sənə, məni çəkmə, məni danışdırma. Var belə adamlar həyatda. Amma insan da var ki, deyir kamera olandı. Tutaq ki, məni kamera arxası görən insanlar elə bilirlər ki, deyirlər, nə olub, kefin yoxdur və yaxud sən da niyə danışmırsan, efirdə belə danışırsan, elə danışırsan, indi yaxın çevirəm ətrafım. Deyir, mənim bu xarakterim belədir, valla, sakitəm. Deyir, necə sahada efirdə bilirim, efir başqadır. Orada o kameralardan, o operatorlardan elə bir güc alıram ki, o həyatda elə ola bilmirəm. Həyatda bir başqa sakit, danışmasam, aylarla danışmaram. Amma müşrik danışdısa, danışaram.
Böyle istemaşaçılarımız. Teşekkürüm var. Evvela teşekkürüm var niye göre? Teşekkürüm var ki siz bizim programımıza rekord güne bakan tümlerinin sponsorluğuyla bakırsınız. Azerbaycanımızın barlı, bereketli, tertar bölgesinde yetiştirilir bak bu güne bakan tümleri. Çok lezzetlidir. Hem rekordun güne bakan tümleri hem de rekordun mektepli kökeleri marketlerden soruşun. Ne istiyorsunuz? Hediyesi hediye, pul kazancı, pul kazancı, tadı lezzeti de ki öz yerinde. Tutak ki 50 manat, 50 manat, 20 manat, 5 manat, 10 manat civarında kuponlar var o paketlerin içinde. O dörtlüyü tamamlayırsınız, süpermarketten nəqd pul kazancınızı tələb edirsiniz. Elə o məqamda da sizə nəqd pulunuzu təqdim edəcəklər. Belə də ki, toz soran, DVD player, ət çəkən, şirə çəkən, paltarı yuyan kimi məişət avadanlıqları da öz kuponları ilə siz alıcıları gözləyir. Bir sözlə, rekordlar da varsa, orada elə rekord apava var. Azərbaycan bazarında, Azərbaycan bazarında rekord öz sözünü deməkdə, o belə necə lazım da deməkdə davam edir. Təşəkkürlər rekorda. Digər sponsorumuz Sirk Plaster maye divar örtükləridir. Evinizin, ofisinizin, bir sözlə, harda divarınız varsa, siz Sirk Plaster'ə müraciət edin. Hər rəngi, hər çeşidi, ondan sonra tərkibi fərqliliyi ilə sizə təqdim oluna biləcək Sirk Plaster'dən məncə alma vaxtı, alma zamanıdır. Soruşa bilərsiniz bütün satış mərkəzlərində Sirk Plaster'in bu maye divar aboyları var. Yəni biləsiniz ki, onlar kağız deyil, parçadır. Vurulması da çox asandır, hazırlanması da çox asandır. Təşəkkürlər Sirk Plaster maye divar örtüklərinə. Digər sponsorumuz Lady Charm. Charmlı xanımlarımız. Lady Charm'dan giyinin. Ümumiyyətlə, bütün xanımlarımız demək olar ki, şarımlıdır. Amma Lady Charm'dan giyinəndən sonra onlar laf da belə şarımlı olurlar. Lady Charm'da ayın 19-una qədər bilirsiniz ki, 50% indirim kampaniyası davam edir. Amma ay ərzində Lady Charm o indirimləri ilə, güzəşləri ilə siz xanımların yolunu gözləyir. Təşəkkürlər Lady Charm'a, əziz xanımlarımız, gedin Lady Charm'a istər gündəlik geyimlər, istər ziyafət geyimlərini, ayaqqablarını, aksesuarlarını siz Lady Charm'dan alın. Belə, mən təşəkkür edəcəm. Kimə? Əlbəttə ki, geyimimə görə Zozana. Əlaqə telefonları belədir. 050-055-302-17-17. Hürmətli bəylərimiz, Zozandan geyinin, Zozandan gecinin. Mənim kimi, mən oradan geyinmişəm, sizi bilmirəm. Siz də gedin oradan geyinin. Saç düzümüm də ki, bilirsiniz, məndən çox onu qiyabı da olsa yaxşı tanıyırsınız. Miri ustamıza məxsusdur, özü də karizmatikdir, elə karizmada da çalışır. Əli qolu var olsun birinin. Bir göz qırpımında insanı dəyişir. Gərək müşviqi də aparam ora, arada rasimi də aparam ora. Onlarda dəyişiklik istəyirəm. Növbət həftə onları mən dəyişilmiş formada görmək istəyirəm. Birinin saçı uzun, birinin saçı keçəl, bax, belə bir formada görmək istəyirəm. Anar sabahın xeyri olsun, mətbəximizdə Anar Nur var. Anar, buyur mətbəximizə. Salamlayıram, sabahınız xeyri olsun. Mən də siz salamlayıram. Necəsən, nə var, nə yox? Necə olacam? Bir balaca yaxşı, bir balaca pis. Niyə pis? Sonuncu gün, daxı. Hə, bugün sonuncu gün, niyə sonuncu gündür? Burası sənin öz evindir. Təbii ki, tam səminin bu studiyası. Kanalımdır. Bir həftə bizlə bərabər oldun. Mənim üçün çox maraqlı oldu. Anarın əl qabiliyyəti başqa aləmdir. Sən xəbərin var ki, bir həftədə bizim operatorlarımız evdə yemək yemirlər. Deyirlər, Anarın bişidiyindən yeməliyi ancaq. Bax, bu deyir. Adını çəkmirəm də, bilirsən. Anar, bugün nə hazırlayacaqsan bizə? Bugün dedim şirniyyatı üstünü verə, ragalik. Nə? Ragalik. Ragali yoxsa lagali? R-r, ragalik. Ragali. Aha. Bu kimin şərəfi nədir? Elə hər birimizin? Hər birimizin, əsas da bizim qulluğumuza duran operatorlarımızın, rejissorumuzun. Təşəkkür edirik. Ərzaqlarımız nələrdən ibarətdir? Hazır xəmirimiz var. Hazır xəmirdir. Qozla, şəkər tozu ilə düzəlmiş işlikdir. Bir də ki, özüm düzəltdiyim.
Deməli biri qozlu içlikdi, biri də sadə içlikdi. Hə, özümüz dətdiyimiz. Yəni onda tərkibində var yağ, şəkər tozu, bir də vanil. Vanil. Yaxşı da həll olur əldə, olur bir içdik. Əssalam, qozlu xoşlayanlar qozlu yiyər, qozsuz xoşlayanlar da ki, qozsuz yiyər. Əsas odur ki, bizim mətbəximizdə bugün qozlu-qozsuz bir şirniyyatımız olacaq. Uğurlar sənə, Anar, kisad ərzində. Əsas maşaçlarımız, SMS nömrələrimizi bilirsiniz. 88-72, Azərbaycanımızın bütün bölgələrindən aktivdir. Yəni siz Azərbaycanımızın harasında yaşamağınızdan asılı olmayaraq 88-72 ilə bizimlə əlaqə saxlaya bilərsiniz. Nömrələrimizi görürsünüz. Həftə sonları biraz fərqli eləyəcəyik bundan sonra. Maraqlı bir həftə sonu olacaq. Belə qərar vermişik. Baxaq görək bugün bu qərarımızı bəyənəcəksiniz, yoxsa yox. Bu arada sonra zəng vura bilərsiniz. Röya, bugün tamaşaçılarımızla bolluca danışmaq istəyirəm. Amma bir əmma da var ki, tamaşaçılarımız qürbət illərdən, qürbət ölkələrdən onlar WhatsApp-la bizə SMS yaza bilərlər. Qonaqlarımı dəvət eləyim. İlk qonağım bugün biraz... dəvət eləyirəm qonaqlarımı bura. Elə ilk qonağımız yazarımızdır. Söhbət Pərvanə xanım Məmmətlidən gedir. Pərvanə xanım, buyurun, sabahınız xeyr olsun. Xoş gördük, sabahınız xeyr olsun. Pərvanə xanım. Xoş gördük canım. Buyurun, keçin. Yerinizi tanıyırsınız, da? Tanıyorum, çox sağ olun, var olun. Sizin orada yeriniz var. Digər qonaqlarımız var, onları da dəvət edəcəm. Hələ deyin, görüm, necəsiniz Pərvanə xanım? Çox sağ olun, var olasın, minnətdaram. Hər bir bizi dinləyən dinləyicilərimizi öncə salamlayıram. Bütün Azərbaycanımı, Azərbaycandan kənarda yaşayan bütün Azərbaycan millətini, müsəlman dünyasını salamlayıram. Çünki bugün bilirəm, bizi kənardan izləyənlər daha çoxdur. Çünki darxanlar da çoxdur təbii hər birimiz üçün. Sizə minnətdaram, rəhbərliyə minnətdaram, təkrar-təkrar mənim burada gördüyünüz üçün. Təşəkkür edirəm, sən bu belə deyəti verilişimizin gülüsən. Burada çox güllər, çiçəklər var. O güllərdən biri də sarı gül, nə olur elə, sarı çiçək, çoban yastığı deyək də, çoban yastığımız da gəlir. Musiqili teatrın aktrisası. O, səhnədə aktrisada, həyatda yaxşı dostu həqiqədən. Rəsmiyyə xanım Nur Məmmədova. Sabahın xeyr olsun Rəsmiyyə xanım. Xoş gəlmişsən. Buyur, əyləş, nə var, nə yox, Rəsmiyyə xanım. Bu nə gözəllik, bu nə yaraşıq bəli. Təbii ki, sizin verilişinizə gəlirəm, mütləq gözəl olmalıdır. Yaxşıyam, sağ olun, darxmışdıq sizin üçün. Mən də həqiqətən neçə gündür beynimdə fırlanırıq ki, nə qədər vaxtda Samirin verilişində deyiləm. Yəni ki, ürəyim elədir ki, tamam, xoş gəlmişsən. Mən növbəti qonağımıza da dəvət eləyim. O qonağımızda, bizim studiyamızda ilk dəfədir. Bundan sonra amma düşünürəm ki, tez-tez burada olacaq. Onu da tamaşaçılarımız çox istəyirlər. Söhbət Hüquq Şünas, deyəsən Azəri Hüquq Mərkəzinin direktoru Tağı Hüseynovdan gedir. Dəvət eləyək, Tağı müəllim, gəlin. Gəlin, əyləşinib Pərvanə xanımın yanında. Xoş gördük, sabahınız xeyr olsun. Necəsiz, nə var, nə? Yaxşısız? Belə ortamda yaxşı olmamaq olmaz. Düşünürdünüz ki, biraz gecəymişsiniz, amma gecəyməmişsiniz, vaxtına gəlmişsiniz. İlk dəfə olanda biraz... Adam yolu izi tanımlar. Bundan sonra əgər imkan olsa, daha yaxşı tez tapacaq. Siz dəvət eləsəz. Bəli, dəvət eləyəcəyik. Əsas məsələ budur. Əsas yolu tanımaq. Əsas tanımaq. Biz elə yerdir ki, oranın yolu adamın yadında elə qalır. Adam harada adamın yadından çıxsa, çox maraqlıdır ki, televiziyada, radiodur. O, yaddan çıxmır. Elə sizin mərkəziniz də, belə baxanda, yaddan çıxılası yer deyil. Çünki insanların o pənah aparacağı bir yerdir. Adam dara düşəndə, çətinliyə düşəndə o dəqiqə hüquqşunu axtarır, hüquq mərkəzi axtarır, məsləhət almaq istəyir. Belə gələnlər çox olar. Şükür Allah. Tamam, əsasən hansı mövzuda belə
çoxdur. Valla, mən bir sizə deyim, bu gündəmdə olan söhbət ümumiyyətlə, ən çox bilirsiniz də boşanmaların sayı artıb, ağrılı yerimizdir. Bankla bağlı problem olanlardır, bu da ağrılı yerimizdir. Bir də cəmiyyətdə bir örgəncəli bir hal alınıb, belə bir ki, tendensiya kimi, hamı bir-birinə borcludur, heç kimdə qaytarmaq istəmir. Bax, bu mövzular daha çox yəni, müraciət olunur mövzularla bağlı. Çünki bir statistikanı hesablayanda belə deyək də, işlərimizin az qala 50%-i bunları əhatə edir. Bir də sonra, boşanmadan sonra yaranan fəsadlar olur da, bilirsiniz, gəlinlərin gəlin köçdüyü və köçürülməsidir və yaxud da ki, zəhizlərinin, nə bilim, qızıllarının geri alınmasıdır. Bax, bu mövzular daha çox bizdə müraciət olunur. Bu da işdir. Təsəvvür edin ki, gəlinə qızıl alırsan, sonra da gəlirsən ki, qızıllarımı dala qaytar. Və yaxud qızıllar gəlinin əlindən alırlar, gəlinə bilmirlər. Əslində, düzdür, mövzumuz bu mövzu deyil. Amma bir-iki suallar var ki, onları mütləq verməliyəm. Bu gəlinin haqqıdır da bu qızıllar, onu alınıb, o necə onu əlindən almaq olar? Qanunvericilikdə belədir ki, bağışlanılan əşyalar geri qaytarılmır. Bax ki, gəlinə qızıl alırlarsa, o gəlinə məxsusdur artıq. Amma məsələ ondan gəlir ki, gəlin onu sübut eləyə bilmir çox vaxt ki, mənim qızıllarım orada qalır. Axı, məhkəmə həmişə sübut istəyir. Sübut eləmək üçün indidən gəlinlər nə inəsinlər, indidən deyin ki, onu işlərin bilsinlər. Yox, evdən çıxanda qızılları da götürsünlər, birinci. Evdə balaca söz-söhbət olanda, qızılların hamısını taxın üstü bizə. Yox, bilirsiniz, ailə oranı bağlı bir boxçada, bunun adam içində hə. Çünki heç kim istəmir ki, ailə münasibətləri ümumiyyətlə əşyaların üzərində qurulsun. Ona görə də o söhbəti heç kim axsımır, eləmir, sonra bir-birindən şübhələnmirlər. Sən bu evi niyə filan kəsin adına keçirdin, niyə böyle? Dilin də ailəm ona görə dağılası deyil ki. Amma görürsünüz ki... Belə şeylər də var. Pərvan hanım, təsəvvür edin ki, gəlin köçmüsünüz. Belə təsəvvür edin, həyat yoldaşınızdan ayrılırsınız. Sizin qızıllarınızı ərinizdən alırsınız. Mən özüm vermişəm. O qədər maddi problemim olubdur. Heç evdə üzr istəyirəm, nə qaynatam, nə də ki, yoldaşım istəmir məni. Mən özüm vermişəm ki, bu maddi cəhətdən özümüzü yola vermək üçün. Olub çox elə bir şey. Bəli, çıxmaq üçün. Qızıl nədir? Qızıl bugün var, sabah yoxdur. Qızıl mirasdır. Kimdənsə kimə qalır da? Bugün ola da bilər, olmaya da bilər. Bəs mənim elə bir anlarım olubdur, bir az haşiyə çıxıram, elə bir anlarım olub ki, mən canımla, yəni ki, hər şeyi istəmişəm, canım sağlamlığım üçün, hər şeyi almaq istəmişəm ki, ancaq baxıram ki, o qızıl, var dövlət, ev, eşik, heç nə o can sağlığını vermir, sənə verə bilmir. Bir də huzur deyilən bir şey var da, yəni, məsəl üçün, qızılın dəyəri tutaq ki, indi çox baxı olmur, bəzən görürsünüz ki, 3000 manatlıq, 4000 manatlıq, bəyək 2000 manatlıq qızıldır, buna görə, Bunlar istəyir illərlə özlərini məhkəmədə yorsunlar, əsəblərini körrasınlar. Hətta mən tövsiyə edirəm ki, yəni siz əgər o ev belə cəhənnəm idisə, canınızı qutarmışsınızsa, yəni o qızıl onunla necə ölçülür? Bax, həyatınızdan birili itirirsiniz də, o birili mənə o qızılın qiymətinə sata bilərsiniz, deyir, yox. Çox çətin bir məsələdir, amma mövzumuz bu deyil, sadəcə bir az ağrılı yerimiz həm də insanları düşündürən məqamdır deyə o səbəbdən mən bu mövzumuz Bir-iki suallar var idi ki, onu Tağım əlimdən soruşmaq məcburiyyətindəydim. Tağım əlim, sizi burada görüblər, ancaq yenə başladı problemlər. Bizim mövzumuz tam fərqlidir, əziz samursaçılarımız. Sadəcə mən də bir yaxşı söylədim, Tağım əlimin bir-iki suallar var idi ki, onları ünvanlamaq məcburiyyətindəydim. Anar, mətbəxtə vəziyyət nə yerdədir? Əla. Anar, bugün sizin gəlişinizə görə nə hazırlayır? Əslində, Anarın əl qabiliyyəti çox yaxşıdır. Çox yaxşıdır. Baxaq. Anar, birin zəhmət olmasa, bük diqqətlə tamaşaçılarımız baxsınlar. Pərvanə xanım, əl qabiliyyətiniz var. Mətbəxtə olmuşam sizdə. Geçən ki, əl qabiliyyətim var. Əlimin duzu var bəs? Bu qaydada bükürsüz. Yeməkdə əlimin duzu var. Ancaq başqa şeydə əlimin duzu yoxdur. Aha. Duzumuz var, Pərvanə xanımın əlinə duz sökərik. Duz səpərik ya da duzlu suya qoyaq əlimizi. Canım. Əlimiz duzlansın. Bax, diqqətlə bax, gör anar neyiniyir. Bir də gördün, evə qonaq gəldi. Tutaq ki... İçində qozlandı. Deməli, içini həm qozlandı, həm də sadə bir
şəkildədir, hə, anar? Hə, sadə düzəlmədi də. Tamam, deməli, eləsi var ki, qozlandı, eləsi də var ki, sadədir, zövqə görə. Məsələn, cəmlə də ola bilər. Ola bilər, anar cəmlə. Yəni, o içlik cəmlə də ola bilər. Ola bilər, ürəyə istəyən adam eləyə bilər, amma xamırı zətən şirində axı. Aha. Ətirlərdir, pendirlə qarışdırırsan. Bu yağlı xəmirdir. Olsun da, mən yağlı xəmir istifadə edirəm, qat-qat xəmir var. Ondan istifadə edirəm, çox şeylər qoyuram tərkibinə. Çox gözəl alınır. Vəssalam, gün ortaya hazırda yiyin. Tvaroq da qoya bilərsən. Yiyək, yiyəcəyik. Bunların əlindən imkan tapsam, yiyəcəm. Ay, Rəsmiyyə xanım. Baxaq, tamaşaçılarımız görək nə yazırlar. Yazırlar, salam, hürmətli qardaşım, necəsən? Səni və qonaqlarda salamlıyorum, süperdir proqram, sənə uğurlar arzuluyorum. Təşəkkür edirəm, kim yazır bunu bizə? Novorossiyskidən yazırıq sizə, salamlar hər kəsə. 63-10 Zeynəb adlı izləyicimiz yazır bizə. Hürmətli tamaşaçılarımız, zəng vurmaq istəyənlər bir mənalı bilsinlər ki, bizim telefon nömrəmiz başqadır. O nömrə ilə suallarını versinlər. 78-28 yazır, Astarxandan qucaq dolusu ateşli salamlar. Samir qardaş, sizə çox sağ olun ki, Rəsmiyyə xanımı tez-tez qonaq edirsiniz. Sizlərə can sağlığı. Dərzi Xəmail. Xəmail, bizdə işləyib o vaxtı musiqili komediyada. 97-ci ildə. Sonra getdi, görmədik. Görmədik. Mən də salamlarımı söyləyirəm. Astarxandan yazıb bizə. 78-28 ömrəsində. Dinə, qonaq çağırsın, gələk də. Hə, çağırın da. Burada salam vermək. Həmail, qonaq çağır, gələk də. Qonaq çağıram. Sonra yazırlar, salam Samir müəllim, mənim sualım Tağı müəllimədir. Mən 2013-cü ildə boşanmışam. Evi, mal qaranı hamısını vermişəm xanıma. Amma yenə də aliment istəyir. Bu yazan bəydir. Yazır ki, evimi, bütün mal, qaranı, bütün təsərrüfatı da belə deyək, vermişəm həyat yoldaşıma, yenə də aliment istəyir. Ümumiyyətlə, elə problemlər çox olur. Əslində qalsa, aliment uşağın hüququ olduğuna görə onu istənilən vaxtı qaldıra bilər xanım. Yəni, uşağın, belə deyək də, o ödənişidir, uşağa olan sosial zəmbildir ki, uşağın az qalmaması üçün, yaşaması üçün. O ki, qaldı mal-qara vermişdi, neynəmişdi, gerək onda yenə də öz aralarında bir rəsmi yazılı bir saziş olardı və o hesablanardı. Kimə nə verirsənsə? Təbii ki, bu hesablanmalıydı pul məbləğində və həmin sazişdə deyilməli idi ki, aliment uşağın 18 yaşına qədər bir belə məbləğ elir və onu bu başdan, yəni ödəyirəm, bu formada sazişlər bağlayıb onu eləmək olur. Yəni, istəyirəm ki, bunu ümumiyyətlə bilsinlər. Çox adam bilmir, bilsin, hamısı hüquqi sabahsızlıqdandır. Müraciət eləsinlər, məsləhət alsınlar, yol göstərərik. Yaxşı. Samir, sizi Gürcüstandan, Dumanis rayonundan, Amalo kəndindən salamlayırıq. Samir qardaş, bugün qonaqlara görə təşəkkür edirik. Təşəkkür edirəm sizə, Dumanisidən bizə yazan izləyicimizə. Hələ indi başlamışıq, SMS-lərimiz çoxdur. Səliyandan yazırlar 35-26 nömrəsindən, 28-34 bizə hardan yazır, yazmayıb, amma onların da salam duaları var. Slavotskidən yazan izləyicimiz var, 63-24 nömrəsindən, Donetskidən yazırlar 13-14 nömrəsindən. Telefonlarımız aktivdir mi? Gülafət xanım bizə, bu heç daimi izləyicimizdir, Yozqartdan yazır. Tağı müəllim nə yazır? Gülafət bugün özünə təzə dost tapacaq. Yazır ki, Samir dəyərli, hürmətli Samir, necəsən? Həqiqətən gözəl qonaqlarım var. Pərvanə xanım nə yazır? Pərvanə xanıma, Rəsmiyyə xanıma salamlar. Tağı müəllimi çox sevirəm. Tağı müəllimi çox sevirəm. Gülafət xanım, ürəyin var olsun. Uğurlar arzulur. Bizim telefon nömrəmiz 018-648-0847-dir. Əziz tamaşaçılarımız, siz başqa nömrələrimizə zəng vurmayın. Çünki o nömrələrdə cavab verilmir. Füzuli rayonundan yazırlar. Adım Sevinçdir, qonaqlarınıza salamlar. Pərvanə xanımdan şiir istəyirik. Olacaq, şiirimiz olacaq. Amma sırada klipimiz var. İzləyək, baxaq, daha sonra elə qaldığımız yerdən davam edəyərik. Thank you.
Savaşçılarımız tamam edirik. Bugünden itibaren artık hafta sonları söhbət şənbə buraxılışlarımızdan gedir. Bax, bu şəkildə sizə təqdim edəcəyik. Daha çox vaxtımızı sizə ayıracaq. Daha çox mövzumuzu ayıracaq. Həftə içi 5 gün biraz başqa formatda sizə təqdim olunacaq. Amma həftə sonları, həftəmizin şənbə buraxılışları bax, bugünkü formatda sizə təqdim olunacaq. İstədiyiniz klipləri də bizə 88-72 nömrəsi ilə yaza bilərsiniz. Burada xarici ölkə klipləri də ola bilər, Azərbaycan klipləri də ola bilər. Sadəcə 88-72 nömrəsi vasitəsi ilə istəklərinizi bizə bildirmiş olarsınız. Deməli, bu günləri Mədinə balamızın doğum günüdür. Mən bu münasibətlə Mədinə balamızı anası Hacı Sitarə, atası Hacı Rövşən, nənələri Hacı Səfurə, Hacı Gövhər, ondan sonra babası Heydər Xan müəllimin adından, qardaşları Sənan, Hüseyn, bacıları Ləman, mənim Səkinə balam. Təbrik edirlər Mədinəni, xüsusilə Aytən xanım təbrik edir. Aytən varsa onun yanında Aybəniz də var, Aybəniz varsa onun yanında Aynur da var. Təbrik edirik Mədinə balamızı, atalı, analı və nənəli babalı böyüsün. Öpürəm, həyatın bütün gözəllikləri onun nəsibi qismət olsun. Doğum günü mübarək Mədinə balamız. Və hörmətli tamaşaçılarımız, bizim bax şinilərimiz bu qaydadadır. Adam istəyir çiğ-çiğ yesin, heç pişməsin. Həqiqətən o qədər dadda hazırlayıb, belə görünüşü gözəldir ki, dadına elə baxmamışam, yalan deyə bilmərəm. Görünüşü çox gözəldir, inşallah bişib hazır olanda da bu şəkildə gözəlliyini qoruyub saxlayacaq. Bu günləri mən sizə mövzumuzu xatırladım, indidən bilin ki, siz kim üçün darıxırsınız? Bugün məsələn, darıxmaq hissindən danışacaq. Kim üçün də? İnsan var ki, onun yanında olan adam üçün darıxır. Ta ki, anar mənim üçün də, amma mən anar üçün darıxıram. Məsəl üçün, yanımda da anar. Yenə də darıxıram. Məsəl üçün, belə deyək də, yanımda ola biləcək insan üçün də bəzən adamın darıxmağı gəlir. Bu, belə bir hissdir. Biz, bax, bugün bundan danışacaq ekspertlərimizlə. Bu arada, hürmətli tamaşaçılarımız, bizim çox gözəl şairəmiz, Nazilə xanım Səfərli, sözləri, musiqisi Cabbar Musayev, çox hürmətli bəstəkarımız. Ondan sonra, orada solo ifası ilə İbadət İsaq oğlu, biz dünən axşam ona deyin gəlməsin kompozisiyasını hazırlamışıq. Bugünlər sizə ekskluziv təqdim eləyəcəm. Yəni, narahat olmayın, möhtəşəm bir iş alınıb fikrimcə, bəyənərsiniz. Amma hal-hazırda reklamlardır. İzləyək. Təşəkkürlər, Anar, təşəkkürlər. Tamam, nə deyirdiniz? Siz, çox gözəl, inanırsınız. Onu özü də bilirsiniz də, zövqdən aslıdır. Bu ibadət var, İbadət İsaqoğlu saz ifaçısı. O bizim proqramımız üçün yazıb bu musiqini. Sırf sizin proqramı. Hə, sırf bizim proqramı üçün. Bəyəndiyinizdə sevindim də oradan. Sazın sehri də ayrıdır. Bəli, sazda var. İbadət görürsən, Tağım əllim sən nə cür dəyərləndirir, nə cür bəyənir. Təşəkkür edirəm. Yəni, siz əslində eyni bölgədənsiniz də. Tağım əllim qazaqlıdır, Fərvada xanım qazaqlıdır. Bilmirdiniz. Onlar əsr türklərdir də, bilirsiniz. Hə, bilirəm. Yəni, orada saz səsi var, amma ibadət də çox şirin onu ifa edib. Mən buradan ibadətə də işlərində uğurlar arzuluyuram. İnşallah növbəti həftələrimizə ibadət burada olacaq. Dünənki o işə görə də mən ibadətə doğrudan təşəkkür edirəm. Birazdan səsləndirəcəm. Tağım əllim, bu darıxmaq hissi var. İnsan var ki, doğrudan
həqiqətən o hiss onda daha çoxdur, aşırı dərəcədədir. İnsan da var ki, o hiss onda yoxdur. Yox, darıxmır heç kim üçün. Nasıl qoyduyum da, hər bir şeyin ortası daha gözəl olduğu kimi, elə darıxmağın da ortası gözəl. Heç darıxmamaq artıq insanın hisslərdən biraz aralı olan bir insanlara aiddir. Yəni, hissiyatı zəif olan. Amma fanatcasına darıxmaq, yəni bütün günü ona görə əzab çəkmək, bu artıq, belə deyək, gedib çevrilir sonra maniyaya, yəni xəstəliyə çevrilir. İnsanın ümumiyyətlə sağlamlığına da zərərdir və cəmiyyətdə normal yaşamasına çox mani olan bir şeydir. Bayaq siz bir gözəl söz dediniz ki, bəzən olur ki, yanımdakı insan üçün də darıxıram. Bəli. Mən, düzü mən onlardan deyiləm, yəni nə mənada? O halda olur ki, bayaq dediyim kimi insan aşıq olur, bir saniyə belə məşubundan aralı qala bilmir, bir dəqiqə belə. Bu tamam başqa bir şeydir. Məsəl üçün, mən işləyirəm də, indi hamımız kimi, evdə ailəmiz var, anam da məndən qalır. Mən bir gün olmasam, işdən bağlı harasa geçsəm filan, bəli onda darıxaram. Yəni, ailəmdir. Amma ki, mən darıxım, hərdən olur görsə tutur adam bu tələbəli illərinə qayıtmaq istəyirsən, nələr üçün. Amma o da epizodik olur, keçir gedir, yəni bir neçə saniyəlik. Bir aşırı dərəcədə darıxmırsın. Aşırı dərəcədə mən yanım. Çünki, açığım deyim, 21-ci əsrdə həyatımız əslinə qalsa o qədər maraqlı, o qədər belə rəngarəng keçir ki, nə istəsəm bu günlər var. Həm də bəlkə də mənim özümə aiddir bu. Çünki ətrafımızda o qədər insanlar var ki, bəzən sıxılırıq insanlardan ki, gedim biraz təşkil alım, dənizə baxım, atırım orada. Aha, maraqlı fikirdir. Firvan Hanım, siz kim üçün darıxırsınız? Necəm darıxmışsınız, belə deyək ki? Təbii, bizim insanın qəlbi varsa, özə tüm bu yazar söz adamı ola darıxmaya. Bəli, mənim darıxdığım insan var. Kim üçün darıxırsınız? Var belə bir insan? Var. O insan ancaq həyatda deyil. Həyatda deyil? Bəli, çox darıxıram. Elbə ki, hər anımda onu axtarıram. Bəyə tağım məlumin sözünə qübət olaraq, insan bilsən necə, indi elə bir anların olur ki, bu həyat elədir ki, rəngarəngdir. Problem də var, belə də var, xoş gün də var, ağ gün də var, qara gün də var, təbii. Biz onlarla barışırıq. Ancaq təklənən anlarımda mən çox darıxıram. Məsəl üçün, kim üçün darıxırsınız, Pərvanə xanım çox? Mənə həmişə çox ağıllı məsləhət verən, mən atam hüquqşünas olmayıbdır. Sadə, texnikum bitirmiş bir insan olubdur, sadə, sıravi bir insan olubdur. Ancaq o qədər onun həyata baxışları gözəl idi, o qədər ağıllı məsləhətləri var idi. Evladına, evladlarına daha doğrusu. Mən həmişə, üzr istəyirəm, ailə qurandan sonra da belə o məsləhəti, istəyi, məhəbbəti, hər bir şeyi atamdan alırdım. Yəni, onun üçün darıxmısınız da belə deyək. Onun üçün. Onun nəvazişi üçün, onun gəlişi üçün. Hər çox nə üçün? Hər yağış yağanda o bizə gələrdi. Hər yağış yağanda. Mən hər yağış yağanda pəncərəndə elbə ki, gözlərim onu axtarır. Haçansa qapı döyüləcək, atam gələcək. Ailə qurandan sonra belə? Ailə qurandan sonra, bəli. Mən atamı illər uzunu görməmişəm, axt demişəm. Ailə qurandan sonra atam gəldi Bakıya, burada onun öz ailəsi var idi. Ancaq mən genə atama öz evladı kimi evladlıq eləmişəm son bir günə qədər. Ancaq həmişə onun yolunu gözləmişəm, atamın yolunu gözləmişəm. Atamdan sonra bacım mənə ağır zərbə vurdu. Ev iki adamın həsrətini bir daşıyıram bu dəqiqə. Həm onu, həm onu. Elə bir anlarım olur ki, bacıma ehtiyacım olur. Təklənirəm. İki bacı olmuşsunuz, cəmsi. Bəli. Ancaq bir böyük kimi, bir axsaqqal kimi, deyirəm də, mən həmişə anamdan özümə qarşı əziyyət görmüşəm. Əzəb, əziyyət. Biz saxlayıbdır, böyüdübdür. Ancaq mən məhəbbət atamda görmüşəm. Onu necə xatırlamayasan, onu necə arzulamayasan, onu necə istəməyəsən, necə darıxmayasan onun üçün. Nur içində yasın. Sabah bacımın ad günüdür, təbii, mən... Dünyasında yaşamam. Bəli. Onun ünvanlı şeirim də var. Zülfiyyə xanımın burada iştirak edəndə siz dediniz mənə söyləyin. Gətirmişsiniz mi? Gətirmişəm o şeiri, hə, söyləyəcəm bugün. Bütün dünyasını dəyişənlərin ruhu şad olardı. Ad günü yadından çıxmır. Yox, o sonuncu ad günündə, istəməzdim, bir taşıya çıxıram. Sonuncu ad günündə o tortu kəsim mənə verəndə dedi ki, bu son tortum ola bilər stolda mənim qoyduğum. Ürəyinə damlışdı.
Hamımız pis oldu. Çok ehval rüya çok güzel idi. O kadar ondan pozitif enerji alırdım ki ben. O benim boyumdu. Neden dünyasını değişti? Hastalığı vardı yoksa? Naşı bir hekim ucunun oldu. Naşı bir hekim ucundan. 5 günü günahkarı oldu. Düzdü özünün əvvəlcə bəzi problemləri var idi xəstəlik barəsində. Ancaq heç nə, ayağı ağrıyıbdı, gedib həkimə cərrahə ayağını göstərməyə. Kapilyar damar tutulubmuş, adi bir kapilyar damara görə bıçaq çəkiblər. Onda qismət olubmuş. Qangren, biz deyirik ki, ancaq bizim necə... Əzrail həmişə günahkar insanın özünü görür. Həmişə biz ona irad durduq ki, 5 gündə ki, ağlayırdım, yalvarırdım ki, sən bizə deməmişsən, niyə getmirsən axı? Sən heç vaxt pissiz addım atmazdın, bayra çıxmazdın. Bir zəng açıb, 50 yaşında dünyasını dəyişdi. Nə yaşdı ki, heç deyə ona yazdığın şeyri qondar olur, şad olsun madam ki, elə söhbətimiz gəldi. Pərvanə xanım, ailəli idi, ailəsi var idi? Ailəsi var idi, bəli, iki evladı var, bir oğlu, bir qızı. Oğlu Moskvadadır, qızı burada Bakı şəhərindədir, evlənibdir. İki evladı var. Analıq edə bilirsiniz onlara? Yox. Yalan deyərim. Çünki mən özümü aldadaram, desəm ki, mən onun üçün anayam. Bir dəfə təsadüfən çalışdım, WhatsApp-dan mesaj yazdım qızına. O həmişə qızına öz adına müraciət etmirdi. Əzizləyirdi həmişə qızına, Masu deyirdi. O sözü mən bu qıza yazdım, gördüm oradan ağlayaraq mənə cavab göndərdi ki, xala, mamam xatırlattı zim mənə. Ondan sonra sözü mən yazmıram ona. Yazmıram. Etmək istəyərdim, ancaq... Yalandı. Xala ana ola bilmir ki. Xala elə xala olaraq qalır. Bu yalandı. Mən Jaləm üçün ana ola bilirəm. Onun bir hər əziyyətinə qatlanıram. Onunla təsəvvür elə Jaləyə görə qadınam, daş da qeyb daşımağa çəkinmirəm, özümü ağır bilmərəm. Ancaq onu haradasa, bizim necə, demirəm onu sevmirəm. Sevirəm, o da mənim balam, doğmamdır. Mən elə Moskvada bacım oğlunun yanında qaldım elə, 2 ilə yaxın. Onunla bir yördə oldum. Hər gün ağlayırdı. O qərib eldə o ana axtarırdı. 30 yaşında, 32 yaşında olan ana istəyirdi o qərib eldə. Çox güzər anıdır orada, çox gözəldi, dolanmaz, hər bir şey. Yenə bizim ana elə bir varlıqdır, onu kimsə əvəz edə bilmir. Bəli, bu kimsə əvəz edə bilmir. Mübarək günündür, çəkinmir adın. Təbrikə gəlməyir, nə doğman yadın. Sən könül dünyamı. Alova saldın, olubdur həyatım zəhər tək acı. Bu dünya yalandı, yalan ay bacı. Könlümü uçurur kədər qəmsəli, donub gözlərimdə arzumun əli. Bükülü qalıbdı anamın beli, olubdur həyatım. Zəhər tək acı, bu dünya yalandı, yalan ay bacı. Ömür gün yolunda, yarı olmadı. Bu dünya malında varı olmadı. Ömrünü yaşayıb, qarı olmadı. Olubdur həyatım, zəhər tək acı, bu dünya yalandı. Yalan ay bacı, sevincə həsrətəm, kədərə tayam, dərtli ürəklərə axam bir çayam, pərvanəyəm, mən də torpağa payam, olubdur həyatım, zəhər tək acı, bu dünya yalandı, yalan ay bacı. Təşəkkür edirəm, Pərvanə xanım, çox sağ olun. Başa düşdürük, bugün sizin darıxa biləcəyiniz doğmalarınız var, amma təəssüf ki, bir ömür boyunca onlar üçün də darıxacaqsınız, onları gözünüz axtaracaq. Rəsmiyyə xanım, siz kim üçün darıxacaqsınız deyəcəm, sizinlə gözünüz doldu? Kim üçün darıxsızdı oradan? O qədər şey var ki. Amma
hastalandığım vaxtları, yani ona çok şey eləyə bilmədim. Onun için darıxdım ki, yani heç nə eləyə bilmədim anamca. Niye eləyə bilmədiniz Rəsmiyyə xanım? Bilirsiniz necə, anam rayonda olurdu, mən burada olurdum. Yani o vaxt elə mənim yaxşı vəziyyətim deyildi də, yani o nöqtəyi nəzərdən. Xəstələndə həmişə yanında ola bilmirdi. Sonra bura gəldi, Bakıya gəldi. Yani qəşə sağ salamat gəldi, qəşən gəldi. Burada rəhmətə getdi mənim anam. 97-ci ildə. Sizin yanınızda rəhmətə getdi. Xəstəxanada, Semaşqada rəhmətə getdi. 97-ci ildə. Mən atamı da lap balaca vaxtlarını itirmişəm. Amma onun üçün demək olar darıxmam. Çünki hiss eləməmişəm atalıq. Yani ki, necə olardı ya? 10 yaşım yox idi. Atam hiç yadınıza düşmür Rəsmiyyə xanım? Düşür. Yaddan mən o qədər duyğusam insanam ki, mən heç bir heç nəyi unutmuram. Yadınızda qalıb heç. Mesela 10 yaşında uşağın yadında mənə gəlir ki, qalıb, qalıb. Hər şey. Hər bir şey qalıb. Məktəbdə necə mənim çox sevdiyi yadında qalıb. Yəni ki, mənə qarşı gözəl arzuları var idi. Yəni onlar yadımda qalıb. Hər bir şey yadımda qalıb. Amma yəni həmişə anamı yəni heç vaxt unutmuram da. Yəni deyir ki, adam deyir anadan həmişə yetim qalır da. Ata rəhmətə gedəndə hamımız üçün əzizdir valideynlər. Kimin üçün əziz deyil ki? Amma ki ana rəhmətə gedəndə artıq elə bir ki adamın yəni belə qırılır. Yəni düşürsən, elə bir düşürsən. Yeməyin var, paltarın var, hər bir şəraitin var, amma atam mənlə düşür, ölürsən elə bil ki. Yəni belin qırılır. Mən elə təsəvvür eləyirəm. İndi də yəni ki öz-özümü idarə eləyirəm. Amma bugün sağ olsaydı anağız, nə edərdiniz Rəsmiyyə xanım? Hiç təsəvvürüm, təsəvvürüm ki hər açılan səhər olanda elə bir şey elə bilirəm ki, məsələn yuxuda görəndə elə bilirəm həqiqətdir də, ayılıram görürəm ki bu yuxudur. Gəlir yuxularınıza? Təsadüf hallar, elə bir ki mənə nə vaxt gəlir yuxuma, elə bir ki mənə nəsə olacaq, nəsə bir elə bir problemim olanda ya nəsə bir yaxşı elə bir yuxuma girir ki, yəni ehtiyatlı ol, mən elə fikirləşirəm. Mən o vaxt özümü hazırlayıram hər şey, həm yaxşı iş üçün, həm belə nəsə pis üçün, yəni özümü hazırlayıram belə məqamlarda. Yoldaşımı xatırlayıram, ya onu unutmamışam, onu unuta bilmirəm. Yoldaşınız da dünyasında işləyirsiniz mi? 4 ildir, 5-ci ildir yoldaşım rəhmətə gedib də, onu yəni yadımdan çıxarda bilmirəm. Doğrudan heç yadınızdan çıxmır Rəsmiyyə xanım? Heç necə yaddan çıxa bilər ki? İnsan, yəni o dərd bizim içimizdədir. Biz gülürük, danışırıq, həyat davam eləyir, hər bir şey var, hər bir şey həyat davam eləyir. Toyumuza gedirik, şənliyimizə gedirik, tamaşamıza gedirik, yəni seriallara çəkilir, hər bir şey var. Amma onlar yoxdur. Onlar yoxdur. Onu o içimizin dərdidir. Onu biz yoldaşımız nədən rəhmətə getdi Rəsmiyyə xanım? Tağım əlim lap belə gərgin oldu. Avariyə düşdü. Biz bilmədik. Ağır bir qəza keçirdi. Heç bir şey olmadı ona. Amma sən demə ondan depressiyaya düşüb, onda əmələ gəlib şəkər. Təsəvvür ki, mən işə hələ yarımçıq qayıtdım, işə tam çatmamışdım. Hələ bir tin getmişdim. Xəbər gəldi ki, dünyasında. Yox, yox, yox. Elə bir turpa müdürümüz Vida dedi ki, rəsmə gəlmə, işə gəlmə. Yaxşı ki, qayıtdım, yaxşı ki, Vida mənə zəng elədi. Gördüm ki, komaya düşüb. Yəni, 2 həftədən sonra, heç 42 yaş tamam olmamışdı. 40-ı çıxandı, 42 yaş tamam olmamışdı hələ. Rəsmə xanım, bəs bu zərbələrə nə yaxşı belə tab gətirə bilmişsən? Arda-arda yəni ki, həmişə mənim ya ətrafımda olan adamlar, bacılarım, rəfiqə, hamısı mənə deyir ki, sən bir dənə dağsan da, elə bil ki, dözmüşəm, həm ayaq üstə durmağı mən bacarmışam onlarla verim. İnsan var ki, ayaq üstə dura bilmir, tağ müəllim, paramparça olur. Hatta təsəvvürəyim ki, elə bil ki, dostlarım var, onlar məndir ki, yəni sən elə bil kişisən, yəni kişi kimi bu cür şeylərin öhdəsindən gəlmişsən. Biz evin, yəni ki, mən yoldaşım üçün darıxıram, deyirəm, mən yoldaşım üçün darıxsam, yəni mən o qədər acı şeylərim də var ki, onunla bağlı olan da, acılarım da var. Yəni o acılarla bərabər mən heç vaxt onu unutmamışam. Yəni ki biz bir-birimizi sevmişik. O sevgi var idi ortalıqda. Mən hətta yaxın rəfiqələrim üçün də darıxıram. Bizim evdə həmişə adam olub, həmişə. Yəni biz mən adamsız, mən tək ömründə qala bilmərəm. Evdə qalma, oğlum da var. Yəni ki bizdə həmişə adam olur. Bax bacım qızı indi bizdə məcə mənlə yaşayır. Yəni ki rəfiqələrimi də görsəm bildi. Hardasa başını qarışdırırsan. Başımı qatışdırıram. Deyirəm də həyat davam eləyir. Amma o acıları indi bilirsən necə birdən elə insana, elə adama söz deyirlər ki də birdən görürsən ki o için yanır ki, təsəvvür elə ki onu deyə bilmirsən ki mənim yanğımı bir dənə Allah bilir.
sen məni niyə yəni ki yandırırsan o sözlərlə. Hanım, deməli ata evimiz sizin mən bilirsiniz. Zaqatalada. Zaqatalada da. Əvvəlkilər kimi gedə bilməzsən də orada. O evdə mənim ortancıl bacım yaşayır. Təsəvvür eləyin ki rayona gedəndə neçə il əvvəl zəlzələ oldu. Onda bizim evlərimiz tamam söküldü. Mən o moment getdim. Gördüm ki evimiz sökülüb tamam yerlə yıxanda yoxdu da təzə evlər artıq təməli qurulacaq. Təsəvvür edin ki, mən içəri girdim, inanırsınız, o qədər ağladım ki, hər bir şeyi xatırladım, uşaqlığımı, haradan getmişəm, haradan gəlmişəm, yəni bütün körpə istərim, yəni baş qaldırdı, mən ömrüm çox hissəsini mən Bakıda yaşamışam, çox mənə təsir elədi, yəni ki, indi qəşən evlərimiz adımızlar, amma orada mən təsəvvür edin ki, mən gedirəm, çox otursam, yarım saat oturam həmin ata yurdumda. Yad yer kimi. Hə. Bəli, hürmət tamaşaçılar, Tağım əlimi biraz əhvalı pisləşdi, Tağım əlim. Çox duygusal. Nələri yaşadınız, Tağım əlim, nələri fikirləşdi? Valla, mənim də əslinə qalsa itirdiyim şəxslər var. Sadəcə olaraq, xanımlardan fərqli olaraq, bəlkə də mənim həyatımda cəmi az qalar 3-4 saat yuxu yata bilirəm. Hamısı işlə bağlı, dinamik olduğuna görə biraz o şeylər. Mən də 5 yaşında qardaşımı itirmişəm, 5 yaşında, atamı itirmişəm mən də. Bayaq çünki xatırladanda... Atamızı neçə yaşında itirmişsiniz? Atam cəmi 57 yaşı vardı, onda da xəstəlikdən, yəni bu xərçəng xəstəliklə dünyasını dəyişdi. Və insan həmişə atasını güclü görür. Sonra ki, o xəstəliyə düçar olanda görürsünüz ki, arıqlayır, zəifliyir, nə bilim, köməyə ehtiyac olur. Və mən də onda şükür Allaha ki, güclü vaxtlarım idi, yəni polis zabit idi. Mən 23 yaşında polis zabit olmuşam. Yəni, ailəmə baxa bilirdim, atamın problemlərini həll eləyə bilirdim. Amma yenə də təsəvvürün onun bir dənə quru nəfəsi ki var, yəni evin başçısı deyilən bir şeydir, belə deyək. Yəni, onu mən heç nə eləməsin, rezi divanda otursun, kresloda otursun, televizora baxsın. Mən də ona belə bir ki, baxın, bilim ki, oradadır. İnanırsınız, lazımdır o məni qucaqlayıb öpsün və yaxud bir şey. Sadəcə o bilim ki, o oradadır. İnanın. Həqiqətən biz sevdiklərimizin qədrini itirəndən sonra bilirik. Bugün anam mənimlə qalır. Hər dəfə danışıram, belə pismasın, tüklərim biz olur ki, istəyirəm, qoyub eşitsin, bilməyənlər, xatırlatmaq üçündür bu. Mən özümlə baxıram, kimsə danışanda o deyə qaz qala ayılıram ki, anam mənləndir, bəs mən bunun axı günləri elə də uzun deyil, illəri uzun deyil, mən bunun axı hər saniyəsini, hər dəqiqəsini gərək, qiymətli eləyim, onu sevindirim və sonra da elə də yanmayım, acı ilə demeyim ki, bəs belə oldu filan. Bilirsiniz də, şəriətə görə də elədi ki, Peyğəmbər s.ə.v. nə deyir? Deyir ki, vay o kəslərin halına ki, valideyni ixtiyar yaşına, yəni qoca yaşına qədər çatdı, onun yanında qaldı, amma o cənnəti qazana bilmədi. Yəni, insan həqiqətən də valideyninin, yəni, nə tər deyələr, qulluğunda durmalıdır və bir misal da var ki, cənnət anaların ayağı altındadır. İnandırım sizi, çox adam bu fikri, bu hədisi səhv başa düşür. Elə bilir ki, ana özü cənnətə düşəcək.